Ölümcül xəstəliklərdən biri, təcrübəli onkoloq-mamoloq Reana Niftalıyeva ilə çox önəmli mövzunu müzakirə edəcəyik. Artıq dünyada hər 8-10 qadından biri həyatının müəyyən dönəmində süd vəzi xərçəngi ilə xəstələnir. Süd vəzi xərçəngi nədir? Hansı əlamətlərlə başlayır? Mən nə edə bilərəm ki, süd vəzi xərçəngi məndə olmasın kimi suallara siz də cavab axtarırsınızsa, Yaşamaq Gözəldir verilişinin efirində bizi izləyin. Bioloji təbabət klinikası ilə sağlamlığa qovuşun. Oktyabr ayının növbəti bir tarixində Yaşamaq Gözəldir verilişi sizin görüşünüzə gəlib. Ümumiyyətlə, oktyabr ayı tibb sahəsi üçün önəmli bir aydır. Oktyabra tibbdə çəhrayı ayda deyirlər. Belə ki, bunun mənası süd vəzi xərçəngi ilə mübarizə, ümum dünya mübarizə aydır. Biz də məhz bu tarixdə istədik ki, bu mövzunu geniş şəkildə müzakirə edək. Bilirik ki, dünyada 2,1 milyondan çox qadın və qadınlarla yanaşı çox nadir hallarda bəylər də bu xəstəlikdən əziyyət çəkirlər, hətta xərçəngi əsrin bəlası da adlandırırlar. Biz bugün sizi maraqlandıran sualların hər birini verilişimizdə cavablandırmağa çalışacaq. İlk öncə gəlin doktorumuzu daha da yaxından tanıyaq, sonra müzakirəmizə başlayaq. Onkoloq-mamoloq Reana Niftalıyeva Azərbaycan Tibb Universitetini fərqlənmə diplomu ilə bitirib. 1996-97-ci illərdə həmin universitetin onkologiya kafedrasında onkoloq ixtisası üzrə internatura keçib. Almaniya, Kolumbiya, İsveçrə, Rusiya və Ukrayna mütəxəssislərinin keçirdiyi tətbiqi homotoksikologiya üzrə elmi praktik seminarın ABS mərhələlərində segmentar metamerik biotənzimləyici sanum və mikrobioloji terapiya üzrə mövzulara həsr olunmuş seminarlarda iştirak edərək sertifikatlar alıb. Almaniyada keçirilən Ümumdünya İnteqrativ Onkologiya yüksək dozalı C vitamini üzrə konfransların iştirakçısı olub. Türkiyədə İnteqrativ Tibb üzrə modul kurslarını, Almaniyada xərçəng xəstəliyinin müalicəsində ameloterapiyanın istifadəsi üzrə təcrübə kursunu bitirib. Süd vəzi xəstəliklərinin və limfa düyünü problemlərinin biotənzimləyici terapiya ilə müalicəsində uğurlu praktik nəticələri var. Bəli, bugün qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin onkoloq-mamoloqu Reana xanımdır. Doktor, xoş gəlmişsiniz. Çox sağ olun. Bugün xüsusilə sizin istəyinizlə biz bu mövzunu geniş şəkildə müzakirə edəcəyik. Doktorumuz bir gün öncədən bizimlə əlaqə saxladı və qeyd etdi ki, çəhrayı oktyabr ayı olduğu üçün xüsusi bu mövzunu geniş şəkildə müzakirə etməliyik. Təbii ki, bizim də ölkədə xanımlar bu xəstəlikdən əziyyət çəkirlər və xüsusilə biz bilirik ki, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində müalicəyəsinə xüsusi yanaşılır. Necə yanaşılır? Verilişimizi diqqətlə izləsəniz, irəliyən dəqiqələrdə təbii ki, daha ətraflı məlumat verəcəyik. Gəlin ilk olaraq süd vəzi xərçəngi nədir? Elə bundan başlayaq. Süd vəzi xərçəngi dünyada çox yayılmışdır. Artıq hər 8-10 qadından biri həyatının müəyyən dönəmində süd vəzi xərçəngi ilə xəstələnir. Və bu xəstəliyin əslində müalicəsi var, amma müalicəsi mümkündür o vaxt ki, biz onu erkən aşkarlayaq. Erkən aşkarlamaq üçün biz süd vəzi xərçəngi haqqında çoxlu məlumatlarımız olmalıdır. Və bu baxımdan da həmişə oktyabr ayında Ümumdünya Səhiyyə Təşkilatı belə çəhrayı oktyabr aksiyaları keçirir ki, ildə bir dəfə də olsa qadınların diqqətini bu xəstəliyin müalicəsinə biz cəlb etsək, müayinəsinə cəlb etsək və bu xəstəlikdən sağalmaq mümkün olar. Daha çox qadının həyatını xilas etmiş olarıq. Süd vəzi xərçəngi, süd vəzi hüceyrələrinin genetik olaraq dəyişilməsi nəticəsində əmələ gəlir. Belə ki, genetik dəyişilmiş hüceyrələr artıq həddən artıq kontrolsuz bölünüb çoxalaraq süd vəzidə bir kütlə yaradır. Və bu kütlə süd vəzidə böyüməklə qalmır, eyni zamanda
qana, limfaya keçərək, eləcə də yayılaraq, yaxın orqanlardakı, yaxında yerləşmiş orqanlara yayılaraq metastaz dediyimiz kütlələri yaradır və orqanizmin ümumi xəstəliyinə çevrilir və çox təəssüf ki, bəzən bu üzdən xəstələrin həyatını itirmiş oluruq. Çox təəssüflər olsun həqiqətən. Və rəqəmlər göstərir ki, xanımlar daha çox əziyyət çəkir. Təbii ki, xanım bəy, xəstəlik elə bir şeydir ki, insan istəməz kimsə xəstələnsin, kimsə bu problemdən əziyyət çəksin. Ancaq çox önəmli bir hal da var ki, zaman dövr irəliyir və irəlilədikcə də bizdə bir ümid yaranır. Düşünürük, nə vaxtsa ümumiyyətlə bir dəfəlik bu xəstəliyin bir sonu olacaq. Yəni, son olaraq, belə deyək də, sonsuz bir çarəsi olacaq ki, biz o çarəni tədbiq edəcəyik və təbii ki, bioloji təbabətdə isə xüsusi yanaşma var bununla bağlı. Biz anonslar edək, izləyicilərimiz bizi diqqətlə izləsin. Ancaq mən istəyirəm, ola bilər siz efirə də qoşulmaq istəyirsiniz. Birbaşa həkimimizə sual ünvanlamaq istəyirsiniz. Ekranda nömrələri görürsünüz və məhz nömrələri götürüb suallarınızı ünvanlaya bilərsiniz. Siz qeyd etdiniz, əlamətlər var. Yəqin ki, ekran qarşısında bizi izləyən xanımlarımız var. Düşündülər ki, əlamətlər nədən ibarət ola bilər? Bəlkə də heç bilmirlər, gizli gedir, gizli halda gedən vaxtı da olur axı. Süd vəzi xərçənginin əsas əlaməti süd vəzidə ələ bir düyün dəyməsidir. Düzdür, biz ələ düyün dəyməsini gözləmədən vaxt aşırı süd vəzi müayinələri keçməliyik. Bir qoltuq altında da bir düyün əllənə bilər. Bu, artıq süd vəzi xərçənginin qoltuq altındakı limfa düyünlərində metastazı olduğu zaman baş verir. Bir düyün böyüyərək süd vəzi dərisinə doğru yayıldıqca artıq süd vəzi dərisində simptomlar görülməyə başlayır. Dərinin portağal qabığı kimi olması, şişkin olması, həmin nahiyədə qızartının olması, dərinin və yaxud da gilənin içəri dartılması kimi gecikmiş hallarda biz əlamətlər görə bilirik. Bundan başqa süd vəzi giləsində də bəzən gilə xərçəngi pecit xəstəliyi dediyimiz bir xərçəng növü var ki, bu xəstəlik zamanı gilədə qabıqlanma, ekzema oxşayan qaşınma ilə gedən müəyyən dəyişikliklər baş verir və getdikcə bu sağalmayan yaraya çevrilir və bu əlamətləri görəriksə mütləq həkimə müraciət etməliyik. Digər əlamətlərdən biri gilədən uzun müddət şəffaf axıntı və ya qanlı axıntının gəlməsidir. Və bu hallarda da həkimə müraciət etmək lazımdır. Bu artıq süd vəzi kanalında bir xərçəngin olmasını göstərə bilər. Bunlar ilkin siqnallardır, belə deyək. Deməzdim, bunlar ilkin siqnallardır. İlkin siqnal əslində süd vəzidə bir düyünün, kiçik bir düyünün olmasıdır. Artıq biz bundan başqa sadaladığımız əlamətlərin çoxu gecikmiş inkişaf etmiş xəstəliyin əlamətləridir. Əlamətlər və bu baxımdan da biz bir süd vəzidə yaranmış bir şiş bir hüceyrədən yaranır. Hansı hüceyrə ki, onu biz yalnız mikroskopla görə bilərik. Və bu hüceyrə bölünüb çoxalaraq kütlə yaradır. Və bir hüceyrə, əvvəl iki hüceyrə, iki dördə, dörd, 8-ə, yəni həndəsi silsələ ilə çoxalaraq bölünüb çoxalır. İldə bir dəfə mayinə keçmək bəs edir ki, süd vəzidə yaranmış bir şişi kiçik ölçüdə biz görək. Bəzən biz bu ikilənmə zamanı deyirik, süd vəzidə yaranmış bir şişin, yəni məsələn 0,5 cm, bir noxud boyda olmuş bir şişin özünü iki dəfə böyütmək, ikilənmə zamanı üçün bir ilə yaxın, hətta daha çox vaxt keçə bilir və bu müddətdə bu şişlər aşkarlanarsa, təbii ki, bu ancaq çox kiçik şişlər, xüsusilə süd vəziləri böyük olduqda ələ dəymirlər və müayinələr nəticəsində, həssas ultrasəs müayinəsi nəticəsində, müəyyən 40 yaşdan sonra mamografiya müayinələri nəticəsində bu şişlər çox qısa, çox kiçik ölçülərdə olduqda aşkarlanırlar və belə aşkarlandıqda hətta bəzən tək cərrahi əməliyyat, hətta həmin hissənin götürülməsi bəs edir ki, tamamilə sağalma ilə nəticələnsin. Və süd vəzi xərçənginin xüsusi formaları var. Bu formaları inkişafına görə biz bölsək, biz buna in situ xərçənglər deyirik. Bunlar hətta mamografiyada balaca kalsinatlar kimi görünür. Sıfır mərhələ.
Bugün sıfır mərhələdə aşkarlanan xərçəng sayısı həm dünyada, həm Azərbaycanda da artmışdır. Belə ki, xəstələrin, xanımların vaxtında müraciəti nəticəsində sıfır mərhələdə aşkarlanan şişlər var ki, bəli, bu həyatı tam canı qurtarmış olur, həyatı qurtarmış olur. Yəni nəyisə dəyişir də bu. Bəli, tam sağalmayla nəticələnir onların müalicəsi. Biz məhz əlamətlərdən danışdıq. Siz çox doğru vurğuladınız ki, ildə bir dəfə heç olmasa yoxlanışa getmək lazımdır. Təəssüflər olsun, nəinki ildə bir dəfə, heç həyatları boyu yoxlanışa getməyən xanımlarımız var. Bizim xanımlarımız çox zəhmət keçdi. Hətta biraz boğazlarından pul kəsirlər ki, mən gedəcəm müayinəyə deyəndə deyirlər, yox, bu pul evdə falan şeyə lazım oldu, getməyim. Ancaq bunu belə eləmək lazım deyil. İnsan gərək öz həyatını heç vaxt pula satmasın. İndi də şükürlər olsun, müasir tibbdə hər cür şərait yaradılır hər kəsin müayinəsi üçün. Sadəcə mən düşünürəm, biraz da tənbəllik var bunun təməlində. O tənbəlliyi də bir kənara qoymaq lazımdır. Biz əlamətlərdən danışdıq, növlərdən danışmadıq. Bildiyimiz qədəri ilə süd vəzi xərçənginin növləri də var. Hansılardır onlar? Süd vəzi xərçəngini çox müxtəlif növlərə bölürük. Bu, təsnifatlardan biri şişin inkişafına görədir. Bu, qeyd etdik, süd vəzi toxuması, deməli, süd vəzi paycıqlarından və axarlardan ibarətdir. Buna görə də yaranma yerinə görə süd vəzi xərçənginin lobular, yəni paycıqlardan, süd vəzi payından yaranmış növü var. Və bir də axarlardan yaranan süd vəzi xərçəngi var. Bunlara deyirik duktal karsinoma, digərinə lobular karsinoma. Və bunların da inkişaf dövrlərinə görə xüsusi formaları var. In situ, bayaq qeyd etdim, in situ xərçənglər. Bu in situ xərçənglər, lobular xərçəng aşkar olunduqda o uzun müddətdən sonra xərçəngə çevrilə bilir. Amma bunlar artıq potensial xərçəng ocaqlarıdır. Və duktal karsinoma in situ isə qismən ona baxanda daha qısa müddətdə xərçəngə çevrilə bilir. Yəni, bu da xərçəng sayılır, sıfırıncı mərhələ xərçəng sayılır. Sadəcə onlar çox kiçikdilər və onların yayılma ehtimalları yoxdur. Və bir müddət keçsə, biz həmin vaxtı bu şişi aşkarlamasaq, artıq şiş böyüyərək lobular invaziv xərçəngə çevriləcək. Axarlardan olan şiş isə invaziv duktal xərçəngə çevrilir. Və bu mərhələdə şiş böyüyərək qan damarlarına çata bilir və artıq metastaz vermə ehtimalı getdikcə artır. Digər süd vəzində digər toxumalar var, bağ aparatı, piy və s. Onlardan da bədxəstəli hüceyrələr nadir də olsa yarana bilirlər. Bir də süd vəzinin ikincili xərçəngləri var. Məsələn, böyrəkdə, mədədə, ağciyərdə, qalxanvari vəzidə olmuş bir xərçəngin süd vəzinə metastazlarını da tapa bilərik. Və xüsusi ardığımız bir növ metastatik süd vəzi xərçəngi qeyd edirik. Bu, artıq inkişaf edərək orqanlara metastaz verməklə ağırlaşmış bir süd vəzi xərçəngidir və biz bu formaları ayrıt edərək onların müalicəsini də fərqləndiririk. Bundan başqa, hüceyrə quruluşuna görə, özün toxumanın quruluşuna görə də süd vəzi xərçənginin növləri var. Süd vəzi xərçəngi, süd vəzi özü kimi hormon asılı olur. Necə süd vəzi özü hormon asılıdır? Qadının yumurtalıqlarında əmələ gələn estrogen, progesteron hormonlarına cavab verir. Eləcə də süd vəzi şişlərinin bəzi növləri hormon asılı şişlərdir. Doktor, bundan başqa üçlü negativ bioloji təbabət İnteqrativ müalicə mərkəzində fəaliyyət göstərirsiniz. Mənə çox maraqlıdır ki, sizdə xüsusi müayinə üsulları nədən ibarətdir? Nələr var bunun üçün ümumiyyətlə? Ümumiyyətlə, süd vəzi xərçənginə diaqnoz qoymaq üçün standart rutin müayinələrdən istifadə olunur. Ultrasəs müayinəsi, mammografiya, ehtiyac olarsa süd vəzinin maqnit rezonans tomografiyası. Bu müayinələr biopsiya ilə sonlandırılmalıdır. Çünki süd vəzi xərçənginin mən qeyd etdiyim formalarına uyğun olaraq bu formaları bizə biopsiya materiallarının cavabı verir. Histoloqlarımız bizə verir, bu süd vəzi xərçəngidirmi,
Əgər xərçəngdirsə, bu onun hansı növüdür? Bu necə müalicə olunacaq? Və bu suallara cavab almaq üçün dünyanın hər yerində süd vəzi xərçəngi üçün eyni müayinələr tətbiq olunur. Eləcə də biz bu müayinələrlə diaqnoz qoymalıyıq. Bundan başqa şiş nə qədər yayılıb, sümüklər metastazı var mı, digər orqanlar nə vəziyyətdədir? Bunu digər kompüter tomografiya, magnet rezonans tomografiya və s. ilə diaqnoz qoyulur. Əlavə olaraq bizim verdiyimiz tövsiyə orqanizmin ümumi vəziyyəti barədədir. Qara sahəli mikroskopiya və s. istifadə edərək şişə səbəb ola biləcək faktorlar. Eyni zamanda orqanizmin özünün sağlamlaşdırılaraq, müalicə ərəfəsində xəstəyə köməkçi olaraq töhfə verəcək digər müalicə üsullarının tətbiq etmək mümkündür. Elə müalicə üsulları demişkən, verilişimizin ilk dəqiqələrindən biz anons edirik ki, burada tam fərqlidir müalicə üsulları. Yəni, məhz bizi izləyən izləyicilərimiz hal-hazırda diqqətlə izləyir ki, fərqliliyin nədəni ibarətdir ümumiyyətlə. Bax, mən seçim olaraq seçdim bioloji, təbabət, inteqrativ müalicə mərkəzini. Burada mən necə fərqli müayinə olunacam? Müalicə olunacam. İnteqrativ tip bu deməkdir ki, yəni zamanın sınağından çıxmış təbii vasitələrin eyni zamanda müasir tip ilə birlikdə istifadə olunması. Biz inteqrativ tipi tətbiq etdikdə, xüsusən onkologiyada, tək şişi müalicə etmirik. Yəni, çox zaman müasir onkologiyada şişə müalicə yazdıqda, xərçəng xəstəliyinə müalicə yazdıqda, ancaq şiş, onun metastazları, yayılması, bioloji xüsusiyyətləri nəzərə alınır və aparılan müalicələr çox ağır bir müalicələrdir. Lakin şişin bir insan canlı bir orqanizmdə yerləşməsini də nəzərə almaq lazımdır. Məhz inteqrativ tibbin fərqliliyi bundan ibarətdir. Burada tək xəstəliyi yox, xəstəni müalicə edib ayağa qaldırmaq lazımdır. Xəstənin immun sistemi, onda olan turşu qələvi balansı və s. onun sinir sistemi əlavə olaraq nəzərə alınmalıdır. Bu, müalicənin daha uğurla aparılmasına kömək edir. Ümumiyyətlə, onkoloji xəstəliklərin, eləcə də süd vəzi xərçənginin əsas müalicə üsulları cərrahi əməliyyat, kimyoterapiya, şüa terapiyası, uyğun olarsa ağıllı dərmanlarla müalicə və hormon müalicələridir, hormon preparatları ilə müalicədir və yanaşı olaraq inteqrativ tip burada tətbiq etdikdə bu müalicələr bilirsiniz çox ağır müalicələrdir və yanaşı olaraq bu müalicələri eyni zamanda apardıqda xəstələr əsas onkoloji müalicələri çox asanlıqla öhdəsindən gəlirlər. Eyni zamanda çox təəssüf ki, biz süd vəzi xərçəngini xüsusən irəli mərhələlərdə müalicə etdikdə, müalicə bitdikdən müəyyən müddət sonra təkrarlanma baş verir. Təkrarlanma nə kimi baş verə bilər? Bu, cərrahi əməliyyat nahiyəsində yaranan bir şiş kimi, buna biz residiv qeyd edirik. Residivlər ilk 2 il ərzində meydana gəlir adətən. Buna görə də biz xəstəni ilk 2 il ərzində hər 3 aydan, 4 aydan bir müayinəyə cəlb edirik və bir də uzaq metastazlar şəklində. Bu, nə vaxt ki, orqanizmdə şiş var idi, müəyyən hüceyrələr qopub getmişdilər, onların qopub gedib başqa yerlərdə ilişib həyatın davam etdirməsi nəticəsində müəyyən müddətdən sonra onlar bölünüb çoxalaraq metastaz kütlələri yarada bilirlər. Və bu da ən çox metastazların görülməsi ilk 5 il ərzində müşahidə olunduğuna görə 2 il ərzində 3-4 aydan bir müayinə, sonra 6 aydan bir müayinə və 5 ildən 10 il arasında ildə bir dəfə müayinə, təbii ki, xəstənin şikayətləri olarsa o arada da müraciət edə bilir, müayinə edirik və tək müayinə ilə bitmir, biz inteqrativ tip ilə məşğulluqsa, biz bu müayinə müddətləri arasında xəstələrə sağlamlaşdırıcı prosedurlar edirik. Bəli, bax, bu son dəqiqələrimizdən yaxşı istifadə edirik. Son 2 dəqiqəmiz var. İzləyicilərimiz tam şəkildə bundan məlumatlı olsun. Bəli, xəstənin kimyoterapiya və s. zamanı
zedelenmiş organ sistemlerinin, eləcə də immun sisteminin bərpası aparılır. Bu bərpanı aparmaq için Almanya istehsalı olan Omela preparatlarından istifadə edirik. Eyni zamanda böyük dozalı vitamin C, digər drenaj, detoksikasiya müalicələrindən istifadə olunur. Və bir də bəzi xəstələrdə şiş çox irəli gedib və yaxud da xüsusi onkoloji müalicələrdən imtina edir və yaxud da bu müalicələri aparmaq mümkün deyil. Çünki yanaşı gedən ağır şəkəri diabet, keçirilmiş insult və s. kimi müalicə ağır problemləri var deyə onkoloji müalicələri aparmaq mümkün deyil. Bu halda xüsusi inteqrativ müalicə üsulları var ki, onları tətbiq edərək şişin inkişafını dayandıra bilirik, ləngidə bilirik və yaxud da xəstənin həyat keyfiyyətini yaxşılaşdırırıq ki, o daha uzun, daha keyfiyyətli, ağrısız, iştahı normal olan, depresiyasız, yuxusu normal, belə bir həyat yaşasın, adi həyatını davam elətdirə bilsin. Çox sağ olun, doktor. Təşəkkür edirəm. Sağ olsun elə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi, sağ olsun Rəna xanım, Rəna doktor ki, bax bu xəstəlikdən əziyyət çəkən hər bir xanımın yanındadır və tam fərqli bir müalicə üsulu ilə həmin xanımlara əllərindən gələn və gəldiklərinin də artığı ilə öz dəstəklərini göstərirlər. Bugün bizə ayrılan efir vaxtı yekunlaşdı. Əziz izləyicilərimiz, növbəti gündə görüşmək ümidi ilə tam fərqli bir mövzu ilə görüşünüzə gələcək. Hələlik.